Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir həyət evi təqdim edirik. 2 mərtəbəli, 4 otaqlı. Kupçalıdır. Torpağın da kupçası var evində. İpotekası ayrılmış müştərilər bu həyət evini əldə edə bilərlər. Belə bir həyəti var. Münasib bir qiymətə çıxıb satışa. Birinci mərtəbədə yerləşib bir sanitar qovşaq, bir mətbəx, bir qonaq otağı. Burada sanitar qovşaqdır. Burada mətbəxidir. Burada belə bir qonaq otağı var. İkinci mərtəbənin sanitar qovşağıdır. İkinci mərtəbədə isə 3 yataq otağı və 1 sanitar qovşağı var. Bu detski yataq otağıdır. Burada bir başqa yataq otağı var. Burada isə bir başqa yataq otağı var. Bu yataq otağının qarşısından balkona çıxış var. Bu həyət evinin qiyməti 67 min manata satışa çıxıbdır. Kanalımıza abunə olmağı unutmayın. Hər qiymətə uyğun mənzillər təklif edə bilərik. Bugünə bu qədər, sağ olun.